əsrlərdə yahudilər burada rahat yaşayıb və onlara güldən artıq söz deyilməyib. Yəni ki, bizə heç kəs minnət qoya bilər, amma bizim bəzi burada üzr istəyirəm ifadəmə görə daha gürcülərə yaltaqlanmaq, ukraynalılara yaltaqlanmaq, izraillərə bəsrim qutaran və əllərində də bayraq var, rus fars, rusa farsa nifrət edirsən, sən yahudiyə yaltaqlanmalısan, sən gürcüyə yaltaqlanmalısan, sən amerikalıya yaltaqlanmalısan. Olsun, bir milli mənliyiniz olsun. Bir, mən onlara deyirəm, İzraildən çox İzrail olanlara deyirəm. İzraildə göstərdi, bir tane yaxın oğlu xəritə paylaşıb da. Kürdistan. Türkiyənin üçdə bir hissəsi Laçınlanda Kəlbəcər. Gedin, indi paylaşın İzrail bayraqlarını. Başıboş beyinsizlər. Türkçü qoyub əlablarını üzvələr.